Salam əziz dostlar, hər vaxtınız xeyirli olsun. Mən birinci növbədə qardaş Türkiyə Respublikasında vəfat etmiş bütün qardaş və bacılarımıza Allahdan rəhmət diləyirəm. Onların yaxınlarına səbr diləyirəm. Sosial şəbəkələrdə bir çox suallar meydana çıxır və mən istəyirəm ki, bu sualları Qurani Kərim ayələri ilə cavablandırım. Niyə İsveçrədə yox, Türkiyədə zəlzələ oldu? İsveçrədə Qurani Kərimi yandırırdılar, amma zəlzələ Türkiyədə oldu. Əziz dostlar, İsveçrə bir müsəlman ölkəsi deyil və Quranın onlar üçün heç bir önəmi, heç bir dəyəri yoxdur. Və orada 4-5 nəfər pul müqabilində öyrədilib Quranı yandırırsa, bu bütün İsveçrə əhalisinin bu düşüncədə olması anlamına gəlməz. Qurani Kərim biz müsəlman ölkələrdə, Türkiyə olsun, bizim öz ölkəmiz olsun, demək olar ki, neçə illərdir Qurani Kərim ayaq altına alınıb. Qurani Kərimin ayələri ayaq altına alınıb. TV kanallarında şov proqram hazırlayanlar son vaxtlarda dinimizi, Qurani Kərim ayələrini məsxərəyə qoyurlar. Bir molla papağı qoyub Qurani Kərimin ayələrini lağlağaya çeviriblər. Qurani Kərimdə ayə var, valideynlərinizə uf belə deməyin. Övladlar valideynlərini küçəyə atır, övladlar valideynlərini döyür, valideynlərini söyür. Əziz dostlar, zinanın haram olduğunu bilə-bilə, zina gündən günə yayılır, hər gün artır. Bir tərəfdə əzan verilir, bir tərəfdə barlar fəaliyyət göstərir. Diskotekalarda hər cür əxlaqsızlıq, barlarda hər cür tərbiyəsizlik yayılır. Allah bunları görmürmü zənn edirsiniz? İsveçrə əhalisi Quran ayələrindən xəbərsizdirlər. Amma biz xəbərdarıq. Biz xəbərdar ola-ola Quran ayələrini pozuruq. Küçələrdə açıq-aydın qumar oynanılır, şans oyunları oynanılır. Orada ölən körpələrə bir çoxlarımızın yazığı gəlir. Biz Allahdan mərhəmətli ola bilmərik. O körpələri yaradan Allahdır. Amma hər gün övladını, körpəsini atıb başqa kişiyə qaçan neçə-neçə qadınlar var. Övladını atıb başqa qadının yanına gedən neçə-neçə atalar var. Heyvanlara zülm edilir. Çaylarda balıq tutarkən tox salınıb heyvanların kökü kəsilir. Şübhəsiz ki, Allah bunları görür. Şübhəsiz ki, Allah bunlardan xəbərdardır. Alimlər zəlzələnin neçə bal gücündə olduğunu öyrənib, sonra Qurani Kərimə baxarmışlar. 7.4, 7.4 gücündə zəlzələ olub, 7.5 olub, 7.6 gücündə zəlzələ olub. Qurani Kərimdə 7-ci surə 4-cü ayəyə baxaq. Biz neçə-neçə məmləkətləri məhv etdik. Əzabımız onlara gecə ikən və ya günorta çağı yatıb istirahat etdikləri vaxt gəldi. İllərdir sübh əzanı verilir, bəlkə bir məmləkətdə 10 nəfər sübh namazına durmur. Amma sübh əzanı vaxtı Allah bütün Türkiyə əhalisini oyatdı. Əlbəttə ki, orada olan günahkar da, günahsız da, körpə də həlak oldu. Allah qiyamət günü onların hər birini onların öz əməllərinə görə sorğu-sual edəcək. Şübhəsiz ki, günahkarla günahsız eyni yerdə ola bilməz. Və bunun üçün zalimlər üçün cəhənnəm yaratmışdır. Düzgün insanlar üçün, gözəl əməlli insanlar üçün cənnət yaratmışdır. Bunu hər kəs bilsin ki, bu dünya müvəqqəti və fani olan bir dünyadır. Və bir çoxları da deyir ki, bu zəlzələni Amerika yaradıb. Qurani Kərimdə Ənam surəsi 59-cu ayədə buyurur ki, Allahın izni olmadan bir yarpaq belə yerə düşməz. Əziz dostlar, Allahın izni olmadan heç kim heç nə edə bilməz. Amerika başına çarə edən olsaydı, Amerika nəyəsə qadir olsaydı, hər il tornado qasırğasından minlərlə insan həlak olur, onun qarşısını alardı. Və mülk Allahındır, mülk surəsi. Mülk Allahındır, bunu hər kəs bilsin ki, mülk Allaha məxsusdur. İstədiyi zaman dağıdar, istədiyi zaman yenidən qurar. Çalışaq Rəbbimizi unutmayaq, çalışaq Allahımızı unutmayaq, çalışaq ölümü hər zaman xatırladaq. Peyğəmbərimiz Həzrəti Muhammed sallallahu aleyhi və səlləmdə hədis var.
Bütün ləzzətləri aradan aparan ölümü tez-tez xatırlayın. Ölümü xatırlayaq ki, Allah Taala ahirətimizi xeyirli eləsin. Ölümü xatırlayaq ki, pis işlərdən uzaq olaq. Allah Taala imanımızı kamil eləsin. Allah Taala bir daha orada ölən qardaş və bacılarımıza rəhmət eləsin. Onların ailə üzvlərinə səbr versin.